Salam əziz dostlar, əziz izləyicilər. Yenə də hər kəsi xoş gördük. Bundan öncəki videoda qeyd eləmişdim ki, panoramanı cadəndən sonra baxın, bu da buradadır. İkisində videosunu indi çəkirəm. Dalbadal paylaşacağam bunların hamısını vaxtı olduqca. Deməli, avtomobil Chevrolet Cruze-dur. Avtomobilin stakanları səs eləyir. Avtomobilin sahibi bizim YouTube izləyicimizdir. Bizdən qabaq 4-5 servisə gedib, hansı ki, hətta bir popüler bir ustanın da yanına gedib ki, avtomobilin motoruna səs gəlir, avtomobilin sahibi hətta bunu bilir, səs gəlir, avtomobil həmən o usta da deyib ki, yox, bu bakın havalanma datçikindən problem. Yəni, razılaşmayıb, burada götürüb krişkan prokatkası yağ axıtırmış, deyib, ən azından bunu dəyişin, onu da görsün necə dəyişib. Təzə krişkanı qoyublar, qardaşlar, baxın. Bu izolent bunun arasında qalıb. Burada da bir rezim var. Germetka deyək də belə. Germetka da qalıb arasında. O tərəfdə də onun kimi. Buradan da yağ şara-şara axıdırdı belə. İndi sözü yox. Prokat qalıb dəyişəcək, yüb təmizləyib qoyacaq yerinə, amma görsünüz necə iş görürlər. Və əmin olmaq üçün ki, yəni səs stakanların səsidirmi, yoxsa yoxmu motoru fırlayırıq, yəni fərqi yoxdur, arada durur-dursun, motoru fırlayırıq. İndi metkaya qoymuşam, mən arxa tərəfində görürsünüz, burada yaraqlar hamısı düz durur. Gəlin yoxlayıq. Deməli, bu avtomobildə ən çox səs gələn bu hissələrdən gəlirdi. Yəni, stakanların səsi iminli bax buradan yarıdan belə gəlirdi. Qulaqçıqla ustalar bilirdi, yəni qulaqçıqla qulaq asanda buradan belə çox gəlirdi. Burada elə də çox deyildi. Bizim stakanlarımız hansı ki talkatelləri bunlardı. Baxın, bunda altında stakanlar var. Avtomobil sahibi alıb gətirib o hissə dəyişəcəyik və yoxlayırıq. Həmi sıxılma dərəcəsini baxın. Normal stakan avtomobil sönəndən sonra üstündən bir xeyli keçəndən sonra hamısı möhkəm durmalıdır. Üstündən basıb yoxlayırıq. Hansında boşluq varsa da o stakan artıq təzyiqi saxlanır. Bax, bu artıq görürsünüz mü? Bu oynayır. Baxın, stakanı. Bu sıxmır. Sonra hamısını bir-bir formada yoxlayırıq. Hamısı möhkəmdir. Onu yoxlayaq. Onu yoxlayaq. Bu da bəkdir. Bu da bəkdir. Bu da bəkdir. Bu da bəkdir. Burada, yəni hamısı bəkdir, bir dənə burada bu stakan gördüyünüz kimi bir dənə diqqətlə baxaq. Talkatel burada boş qalır, yəni bu deməkdir ki, stakan təzyiqi saxlamır, ona görə də burada çaqqa-çaqqa-çaqqa səs gəlir. Yəni, hansı ki biz qulaqçıqla yoxlayanda düzgün diyadımızı qoymuşuq, yəni bu hissədən belə. Buradan belə səs gəlirdi. İndi səs eho kimi hər tərəfə verə bilər, tam dəyək bilmək üçün. Hansısa bu civardan gəlir və burada da Falkatel oynayır. Qalanlar hamısı bəkdir. Əlbəttə ki, indi hamısını dəyişəcəyik. Çünki gələcəkdə opsiyalar da xarab ola bilər. Və indi dəyişirmə qaydasını da göstərəcəm sizə. Deməli, gördüyünüz kimi sepi çıxartmadan, dostlar, qaz paleci balın üst paduşkalarını açdıq. Qaz paleci balı yuxarı qaldırdım, yəni metka qaçmamaq şərti ilə. Və burada həmən o səs eləyən stakana bir dənə diqqətlə fikir verin. Baxın. Onun içində təzyiq qalmalıdır, qalmır. Baxın. Orada Porsche-nə var, bir də içinin o çıxıb girən hissəsi var. Diqqətlə fikir verin. Görsünüz. İçində oynayır. Yəni bu təzyiqi saxlamalıdır, amma saxlamır. Yəni çıxardaq. Bu da yeni soluqlar. Çepi sökməmiş. Bunu çıxarıb dəyişmək. Deməli dostlar, yenə izah edirəm. Baxın, deməli, hansı ki üstdən çıxartdığımız stakan, baxın, çip saxlamır təzyiqi. Amma bu da təzəsidir. Kip durub. Deməli dostlar, belə bir video, yəni siz internetdə, YouTube-da heç bir yerdə tapa bilməzsiniz.
Düzdür, bizim bəzən izləyicilər bizə gir orada ağızlardan gələn yazırlar ki, özünü göylə aparır, nə bilim, nə edir. Mənə çatmır ki, mən özümü necə göylə aparırım, nə edirəm. Mənim bu işləri görməyim mi göylə getməkdir, yoxsa bunu göstərməyim mi göylə getməkdir? Mənə bir dənə çatmır ki, yəni o nə deməkdir? Yəni o 100% o adamlar bizi izləyirlər, bir dənə yazın görək, göylə getmək siz nəyə deyirsiniz? Deyir, mən özümü göylə aparırım, nə edirəm burada? Sizə bunu öyrədirəm, göstərirəm deyə göylə getməkdir bu. Sadəcə olaraq mənə elə gəlir ki, bu belə işləri heç kim göstərmir deyə, yəni bəzən insanlar paxıllıq çəkirlər, yəqin çox güman ki, ona görədir. Və burada nöqsanları deyirəm, hansı ki biz stakanın birini dəyişdik, səs eləyirdi. Hamısı, bu hissənin hamısını dəyişdik, yəni sepi çıxartmadan. Hansı ki qanunla sep çıxmalıdır, qabaq tərəf sökülməlidir. Yəni bunu müştəriyə də belə anladın ki, mən risk eləyirəm, qaz paylayıcı bal sına bilər, yəni qiymət dəyişmir. Qiymət eyni qiymətdir. Sadəcə olaraq mən bu formada dəyişirəm. Sizə nə dəxil var? Qabağı söktüm, nə elə? Əgər çeplə bir yerdə zbor dəyişsə, o heç, yəni çep sökülməlidir. Amma çep dəyişməyə lazım deyilsə də, bu formada göstərəcəm necə dəyişilir. Hətta zavodsku defekt, ya zavodsku ya da hansısa ustanın səhvi. Görürsünüz, burada bu da boş-boşuna burada da dururdu, bağlanmamışdı. Yəni biz bunu açmamışıq, bizə ehtiyac yoxdur. Və bu da beləcə boş durmuşdu burada. Maşın işləyəndə elə çaqqıltı, bir çaqqıltı da buradan gəlirdi. Ha, belə bir. Bu formada çaqqıltı yerdi. Sıxacaq onu da. Və necə dəyişirik? Bu tərəfi dəyişmək asandır. Yəni bizim hansı ki bu tərəf qaz paylayıcı baldan birbaşa gəlir. Burada natiş dili yoxdur. Yəni sepin natiş dili yoxdur. Amma o tərəfdə natiş dil olduğuna görə bu boltları açandan sonra bunun altından biz qaldıranda atverka ilə bu rahatlıqla göyə qalxa bilir və altdakı bu talka telləri bir çıxarda bilirik. Amma bu tərəfdə buradan qaz dirsəkli valla, qaz paylayıcı val bir-birinə birbaşa möhkəm natyajkada durur deyə bunu qaldırmaq mümkün deyil. Nə bayda bu tərəfindən nə bayda buradan basıb belə qaldırasınız. Baxın, qaldırsaz, yəni güc eləsəz qalxmasa dibindən qıra bilərsiniz. Yəni ehtiyatlı olun. Bunun da bir yolu var. Nə edirik? Bura bir 22 açar taxırıq. Çox yox, yavaşca dartırıq. Sep buradan ortadan boşalmalıdır. Baxın. Baxın, sep boşaldı. Yəni bir əlimlə göstərirəm. Sep boşaldı. Bir əlimizdən belə saxlayırıq. Digər əlimizdən buradan altdan yavaş-yavaş atverkanı qaldırırıq. Yəni buradan dartdıqca. Qaldırırıq və bir nəfər köməkçi lazımdır, yəni eləcə saxlasın və yaxud qaldırandan sonra bunun altına bir şey salasınız ki, enməsin aşağı. Sonra, özü artıq birini çıxartmışam. Kərpətindən, uzun biz kərpətindən buradan eləcə formada bunları buradan çıxardırıq. Baxın, heç çep sökmədən, heç nə eləmədən, hansı ki bütün ustalar bunu bu formada dəyişirlər. Çıxartdıq, çıxardandan sonra kərpətindən oradan stakanı dartıb çıxardırıq. Stakanı çıxartdıq. Çıxardandan sonra yenisini də əvəz edirik, yenisini taxırıq. Yenə də bunu da 30 liranda yerinə, yəni baxın ki, bura klapanın yarığına, bura da stakanın başına tamamilə düzgün otursun. Və salam, bu formada cərgəni dəyişirik və ən çətin hissələr, bax bu yaxın hissələrdir. Çünki bura, görürsünüz, bura çox qalxıb, bura az qalxıb. Biraz çətin çıxacaqdır, yəni biraz oyca-boyca eləsə çıxacaq. Yenə də deyirəm, nə bayda çıxmırsa da altdan möhkəm qaldırasınız. Qaz paylayıcı vurub əyə bilərsiniz, qıra bilərsiniz. Burada yenə də üzümü tutub bizim o bəzi izləyicilərimiz, mən heç kimin xətrinə dəymək istəmirəm, heç kimin nəsə demək istəmirəm. Hansı ki bu yaxından şagird axtarırıq şərtlərinə, məni topun qabağına qoydular, atdılar. Nə bilim mən? Şagird sənin üçün hambaldır mı? Şagird sənin üçün nədir mi? Şagirdə maaş vermələn nə deməkdir? Hansı yerdə sizə, yəni mən şagirdlərə üzüm tutub deyirəm və həmən insanlara deyirəm. Birinci növbədə məni tanımırsınızsa da, mənim haqqımda artıq əsik danışıb yazmağa sizin haqqınız yoxdur. Hətta rəy yazmağa belə haqqınız yoxdur. Məni tanıyın, sonra o rəyləri yazın. Yazıblar ki, ən azından şagirdə yemək verin. Mən bilmirəm, orada harada mən yazmışam ki, şagirdə mən yemək vermirəm.
Şagird bizden beraber. Biz ne yiyecek? Ondan soğan yiyecek, soğan yiyecek, çörek yiyecek, çörek yiyecek. Kaldı ki maaş meselesinde şagirde maaş olmaz. Eğer şagirde maaşla başlasanız, şagird sənət əvəzinə pul fikirləşəcək. Kimsə də bunu başqa cür qəbul edirsə eləsin. Mən yəni o haqda bu haqda danışmaq istəmirəm. Hansı ki orada rəylərdə yazmışdım ki mən necə şagird olmuşam və mən də ustama nifrət edirdim. Sonradan ustama alqış elədim ki yəni məni həyata gözüm açmağı öyrətdi. Nəinki sənəti. Mən dünyada bəlkə də o ən lazımlı sənətlərin hamısını öyrəndim. Ki yəni sabahsı gün mən ailə quranda mənim ailəm bu iş olmasa digər işdən dolana bilsin. Bu formada. Kim də fikirləşir, fikirləşsin. Sadəcə olaraq yəni düşünün, sonra rəy yazın. Kim ki orada girib yəni səbirsizliklə, yəni rəyi oxuyan kimi tez düşünmədən yazır orada o bizə qarşı fikirləri. Yəni dərindən fikirləşin. Bizim 700 dənə videomuz var. Hamısı da maarifləndiricidir. Hansı ki avtomobildən anlayışı olmayan bir insan o videolara baxsa bir usta olar. Biz də burada gələn şagirdi, abedini, yeməyini biz də verəcəyik. Sənət dokument işi varsa da özü ödəməlidir. Hansı ki böyün haqqında da demişdi ki, böyün nəyə lazımdır? Böyün lazımdır. Çünki işdədir, pul qazandı, qazanmadı. Yeməyi bizdən bərabər yiyəcək. Nə yiyəcəksə ondan. Və bizdən mühərrik yığmağı, mühərrikin sirləri, elektrik işi, kondisioner təmiri. Yəni hansı institutda bütün sənətlərin hamısını birdən öyrədirlər. Bir dənə mənə bu videonu bax bu altından rəyləri bildirin görək. Bunlar harda sizə öyrədirlər onu pulsuz. Biz pulsuz öyrədirik. Sadəcə olaraq orada bir bölmədə yazmışıq ki bütün işlərin hamısını öyrədirik. Kompüter diaqnostikanı belə öyrədirik. Amma kompüter diaqnostikanı ayrıca öyrətmək ödənişlidir sözünü bir dənə məni topun qabağına qoydular atdılar. Bir mətni düzgün oxuyun, sonra baxın. Yəni kompüter diaqnostikanın iş ərzində gəldi, diaqnostika elədik, gördü. Yəni diaqnostikanı öyrədirik. Amma biz onun üçün vaxt ayırsaq o ödənişlidir. Sözü çox uzatdım. Yəni arada lazımdır bu sözləri demək ki, bəzən bilməsin ki, biz yəni ki bizim səhvimizi başa düşdük. Və davam edirəm, bütün hamısını dəyişirəm. İndi yığıb kodlayıb baxacaq görək fərq nədir. Dostlar deməli, gördüyünüz kimi yığdı, qutardı, qəşək işləyir, səs kəsdi, səs yoxdur. Deməli, burada bir dənə səs var, o çıxıltı gəl aşağıdan, o kondisionerin səsidir. Yəni, buradan yoxdurla qulaq asanda, bax. Buradan səs gəlir, kondisionerin səsidir. Çox duman ki, paçinlik səs edir. Bax, orada səs yoxdur, indi bu tərəf işlədi və dayandı. Səs yoxdur, səs təmiz kəsildi, burada bu, təbii ki, bunun klapan səsi var burada, baxın belə, bu səs də var. Yəni o, hansı ki, o usta bundan bunu dəyişdir. Yəni bunu yoxlamaq üçün, bu bəğma çalanlarını boş çəkmədik, yəni gələn vaxtına. Bu çalanda, yəni səs eşidir, mühərrik traktor kimi işləyirdi, səs yoxdur, bir dənə kondisionerin səsi qalıb, bir də təbii ki, bu çıxıldı işləyən bir detaldır. Və onu da taxacaq, aşkıraq sələcək, dostu çatdım ki, yəni sizə təmiz səsi görsədik, yəni səs yoxdur. Deməli, burada videomuz bu qədər, videomuzu ekranlaşdırırıq. Bu işimiz də belə uğurla başa çatdıq. Gələn videolarımızda görüşmək ümidilə, hələlik.